Polikistik over sindromunun ultrasəs əlamətləri nələrdir? Biz müayinə etmək üçün pasientə, ailəli xanımlara sidik kisəsi boş vəziyyətdə transvaginal müayinə, ailəli olmayan xanımlara isə sidik kisəsini doldurmaqla transabdominal dediyimiz qarından müayinə edirik. Müayinə zamanı hər iki yumurtalıqların ölçülərinin artması, həcminin böyüməsi müşahidə olunur. Yumurtalıqda çoxsaylı follikullar ölçüsü 2-10 mm qədər olan çoxsaylı follikullar müşahidə olunur. Follikullar yumurtalığın periferiyasında, yəni ətrafında mumcuq və ya təsbih şəklində düzülmüş olur. Mərkəz hissədə isə stroma dəyişilmiş, exogenliyi yüksəlmiş olur. Bəzən polikistik over sindromunu multifollikulyar overlə qarışdırmaq olar. Multifollikulyar overdə polikistik over sindromundan fərqli olaraq yumurtalıqların həcmi, ölçüsü dəyişmir, artmır və follikul ölçüləri isə nisbətən çox olur və sayı polikistik overdən fərqli olaraq az olur. Klinik olaraq menstrual siklin pozulması, adət gecikmələrinin olması, üst çənə nahiyəsində, qarın bölgəsində tüklənmə olması və kilonun artması bu polikistik over sindromundan xəbər verir. Bu cür şikayəti olan pasientlər, bu cür şikayəti olan xanımlar ultrasəs müayinədən keçməli, mütləq ginekoloqa müraciət etməlidir.